Sən özün də yoxlanırdın, elə deyilmi? Sözsüz mənlə elə, sabahlar yenə bu bizim təzə açılan Respublika Diagnostika Mərkəzinə yenə gedirəm müayinə keçirməyə. Və hər zaman mən elə gözümü açandan özüm uşaqlıqdan hər zaman sağlam mühitdə yəni böyüməyə üstünlük vermişim. Yəni ki, necə spirtli içkidən, siqaretdən özümü saxlamışam. Heç çox istifadə eləməmiş. Heç iyini dadını bilmirəm. Danışırsınız. Mən heç kəs inanmır ki, bir dəfə də həyatımda nə içki, nə siqaret mənim. Həm də həkim deyəndən sonra ki, yaxşı ki, vaxtilə onları istifadə eləməmsən ki, çünki gedişatda, müalicənin gedişatına çox kömək eləyib. Çünki sən bədənin içərisi baxmayaraq ki, indi xərçəng ola-ola. Amma müəyyən şeylərdə bu sənə kömək eləyəcək, yardım eləyəcək. İmmunitetin güclü olmalı. Ha, və ondan sonra... Necə, bax, nə oldu, nə baş verdi? Mən bildiyimə görə çəkilişdə olmuşsan deyəsən, özü pis hiss eləmişsən, yoxsa necə idi? Yox, deyirəm də bu 8 ay ərzində ki, anam xəstə idi. Sonra onun yanına bir 40 mərasimini verdik və 3 gündən sonra özümü çox pis eləyirdim. Aa, 40, aha. Stres də ümumiyyətlə. Əlbəttə ki, biri deyirək bu xəstəliyin özəlində. Dalbadal oldu valideynlərin getməyi. Sonra da deyirəm, anam çox anadır da bildiniz kimi. Qaba həmişə hamı deyirəm ki, belə də əstəğfurullah. Ola bilməz ki, belə şey ola bilər, adamın başına gələr. Sonra da görürsən ki, doğrudan özünü keçirsən. Elə o 40 mərasimdən sonra özümü çox pis eləyirdim. Sonra biz yenə də getdik Moskvaya çəkilişə və orada bir gün ayılıram, səhər görürəm ki, mən görmürəm, gözlərim tutulur. Hiç onu çox vaxt danışmırdım, birinci dəfə danışıram. Ayıldım, səhər görürəm ki, görmürəm də, yəni tamam görmür, adam necə olur ki, görmürəm. Gözlərim tutulmuşdu ilk öncə. Bir ay yaxın Moskvada qaldım, müalicə aldım çünki. Gözlərinizi yoxlatırmış əslində, elimizsiz gözlərinizi. Yox, mən elə bu stresin nəticəsində, bilmirəm, ardansa bir yerdən çıxmalı idi və mən bir müddət, bir ay yaxın, tamamı deyək ki, görmə qabiliyyəti itmişdi. Və sağ olsun, yenə də bizim səfərimiz Polad müəllim Bilbiloğlu Moskvada xəbər tutdu, mənə tez əlimi qolumu bağladılar, xəstəxanaya apardılar. Həkim dedi ki, görmə qabiliyyəti tamam itirə bilərsən, yəni o dərəcəsində. Bilmirəm, nədən irəli gəlib, həkim hər şeyi bilmirdi. Mən fikirləşdim ki, o stres harası vurub. Müayinə çox uzun, bir aydan da çox qalını müayinə, müalicədən keçdim. Şükür ola, biraz görmə qabiliyyətim düzəldi. Sonra da qayıtdım Bakıya, yenə də biz bir müddətdən sonra təzədən getdik xaricə çəkilişə və artıq ondan sonra qayıdandan sonra görəm ki, heç mənim halım olmur, yüksək hərarət. Təsadüm elə belə getdim, yenə də müayinədən keçəndə ringenin nəticəsini görürüm, böyük belə bir top boydu. Siz özünüz, mən səhv eləyəm, TV institutunu bitirmişsiniz, elə deyilmi? Həm Neft Akademiyasını, həm həkim, həm elmlər namizədiyəm. Ay, maşallah. 24 yaşında elmlər namizədə olmuşam, 25 yaşında docent adını almışam. Şükür Allah. Yəni, nəyə görə deyirəm? Yəni ki, biraz başım çıxır və özüm gördüm ki, ringenin, yəni ki, bizim müayinəsi artıq o xərçəngə bənzər bir şeydir. Sabahsı günü təzədən Milli Onkologiya Mərkəzində müayinələrdən keçdi. Sonra bir saylı klinik xəstəxanasından radiologiya şöbəsindən keçdim. Orada da Toma xanım sağ olsun. Çox hörmət elədi bizi, çox. Təzədən müayinədən keçdim. Təsdiq elədilər ki, sən razılaş ki, sən müalicə almalısın ciddi. Deyirəm, nə olub işi? Deyirəm, əşi deyin ki, xərçəngi də elə belə şey kimi olmur. Deyir, bəli, xərçəng. Biz dedik, ilk öncə adam belə tutulur eləyir, amma o getdim. Kim vardı yalnızda, Nuran? Tək idin. Tək idin. Mənim kimi, mən də tək etmişdim. Ümumiyyətlə, mən çox şeydə xoşlamaram kimisə. Anam da xəstə olanda, onu Türkiyə aparanda heç kəsi götürmədi. Düzdür, çox adam yola salırdı, çox adam da gedmək istəyirdim. Yox, deyir ki, bu mənim yükümdür, mən onu özüm daşımalıyım. Özüm getdim. Nuran, bax, bildiniz, bu diagnoz qoyuldu. Bax, sonra nə baş verdi? Sonra uzun müddətdə... Bakıdan müalicə aldı sən? Yox, Bakıda qalmadım, çünki o vaxt Avroviziya müsabiqəsi başlayırdı və heç yeri sözün düzgün bilet tapmaq olmurdu. Nə Almanya, nə başqa dövlətlərə. Ən yaxını
Həmişəki kimi Türkiyədir. Türkiyə. Deyək ki, heç olmasa git Türkiyə, oradan ora keçə bilər, gedərsən. Getdim Türkiyədə. Muayenədən keçdim, təsdiq elədilər diaqnozu. Heç demədim məndə nə xəstəlik var. Sıfırdan. Təsdiq elədilər, oradan sonra yenə bizim sağ olsun səfir. Olad mənim zəng vurdu ki, bilirsən nə var, dur, gəl bura, səndə heç nə yoxdur. Belə dedi. Gəldim Moskvaya, Moskvada da elə gülməli bir şey olub. Nə mənlə gülməli, sağ olsun Polad müəllim Moskvada o böyük bir onkologiya mərkəzinin direktoruna Davıdov, çox görkəmli, akademikdir, professordur, çox tanımış bir həkimdir. Ona zəng vurdu və dedi ki, bizim bir tanımış jurnalist aparıcı var, ona bir müayinədən keçir. Yəni, baxın bir onun sənədlərini. Sağ olsun, qəbul elədi və mən səfirliyin bir işçisi ilə gedmişdim, Arif müəllimlə. Arif müəllim də maşallah yaşı çoxdur. Bizim Ulu Öndərlə bir yerdə çalışır. Yaxşı bir insandır. Getmişik həkimin yanına, o professor mənlə danışmır. Ancaq elə bil ki, o da xəstə. Mən bütün xəstəliyi danışıram, amma ona baxır. Ona suallar verir, mən cavab verir. Mənə heç baxmır. Ay, Nur. Axırda necə oldu? Biraz keçəndən sonra dedim ki, doktor. Axır ki, dözmədir. Balam, deyim, deyin, xərçəng deyil. Deyir, bu binada xərçəng deyilən bir söz işlənilmir, istifadə olunmur. Bu, onkoloji bir, adi bir xəstəlikdir. Deyim, yaxşı deyim, kimyoterapiya lazımdır. Bu binada yenə bu söz istifadə olunur. Dərman terapiya. Deyirəm ki, həkimə deyir ki, mən də həkimə, mən də. Axırda deyir ki, siz niyə cavab verirsiniz onun yerinə? Dedim ki, mən xəstəyəm. Yəni, deyir ki, siz belə kostümdə, qalstukda gəlmişsiniz, həkimin yanına, xəstəyə oxşamırsınız. Ümumiyyətlə, mən hamı həmişə deyir ki, sən özünü göstərməmişsən ki, xəstəsin. Yəni, xoşlamıram ki, kimisi yazı gəlsin ya da nəyəsə. Ümumiyyətlə, həm də bilmirsiniz, mənim stilim var. Maşallah, stiliniz de çok güzeldi. Yeah. Çok üstüne Nurhan devam edecek ama bir müsahibimiz var. İsterim ki onu da bakalım. Ondan sonra Davıdov da yoksa. Şimdi göreceğiz siz. Buyurun. Hacım Nurhan çok güzel bir öz sahesinde mütexessistir.